Yeni sabit tarifin tətbiq edilməsi qazın və elektrik tarifinin hesablanmasına heç bir dəyişiklik etmir. Hər ay abonentlər qaza görə 1 manat, işığa görə də 1 manat sabit tarif ödəyəcək. Oxu24.com xəbər verir ki, bu sözləri Axaraza açıqlamasında iqtisadçı ekspert Akif Nəsirli elektrik enerjisi və təbii qaz üçün sabit tarifin müəyyən edilməsini izah edərkən deyib. 1 manatlıq sabit tarifin elektrik enerjisinin sərfiyyatına dəxli yoxdur. Ümumiyyətlə, vətəndaş elektrik enerjisi istifadə etmədiyi aylarda da bu 1 manatı ödəməli olacaq. Bir neçə ay əvvəl qaz və elektrik enerjisinin sərfiyyatı haqqında qanuna dəyişiklik edildi və bu dəyişikliklər artıq yanvarın 1-dən qüvvəyə minir. Sadəcə olaraq indi sabit tarifin qiyməti 1 manat müəyyənləşdi, ekspert qeyd edib.